ədliyyəçiləri peşə bayramlarını qeyd ediblər. Peşə bayramı münasibəti ilə Ədliya Nazirliyi kolleqiyasının video formatda xüsusi iclası keçirilib. Tədbirat zaman Ədliya Naziri Fikrat Məmmədov ölkə prezidenti İlham Əliyevin rəhbərliyi ilə Vətən müharibəsində parlaq qələbə və peşə bayramı münasibəti ilə kollektivi təbrik edib əd bir də Ali Baş Komandanın ən sadiq silahdaşı olan respublikamızın birinci vitse prezidenti Mehriban Xan Əliyevanın yorulmaz fəaliyyəti cəfədə döyüşən igid hərbçilərimizə dəstəyi və xalqımızın ədalətli mübarizəsi naminə hər birimizi informasiya platformalarında mübariziyə sövq edən vətənpərvər çağırışları xüsusi qeyd olunub. Azərbaycan həqiqətlərinin, Ermənistan işğalçılığının, müharibə və insanlıq əleyhinə cinayətlərinin beynəlxalq ictimaiyyətə geniş çatdırılmasında Ədliyyə Nazirliyinin fəal rolu olduğu qeyd olunub. Eyni zamanda ölkə başçısının təpşiriliklərinin operativ və mütəşəkkil icrası məqsədi ilə Ədliyyə Nazirinin rəhbərliyi ilə qərargah yaradılıb. Tədbirdə həmçinin bildirilib ki, böyük inam və ruh yüksəkliyi ilə ölkə prezidentinin ətrafında sıx birləşən ədliyyə işçiləri demokratik hüquqi dövlət quruculuğu, azad olunmuş torpaqlarımızın bərpası naminə üzərlərinə düşən vəzifələri şərəflə yerinə yetirməyə zəminidədirlər.